Ötən illər bizə necə amansız, beynəlxalq hüquq normalarını heç sayan bir düşmənlə mübarizə apardığımızı göstərmişdi. 44 günlük vətən müharibəsi bunun daha bir sübutu oldu. Müharibə qanunlarına görə cəbhə zonasında xidmət edən ağ xalatlılara atəş açmazlar. Amma bu müharibədə düz 42 tibb işçisi şəhid oldu. Onlardan biri də tibb xidməti leytinantı Turqut Xəlilbəylidir. Bu verilişimizdə elə onun haqqında danışacağıq. Onlar bizim hər şeyimiz, onlar bizim qeyrətimiz, namusumuz, şərəfimizdir. Çünki bizim qeyrətimiz, namusumuz onlar. Bir yerə düşən papağımızı yerdən götürdülər, qoydular başımıza. Bizim papağımız yoxsa yerdə idi. Yerə düşmüş papağımızı götürdülər yerdən, qoydular başımıza, dedilər, gedin kişi kimi gəlsin. Biz onların qadrını bilməliyik. Biz onları şahiddir deyib keçməməliyik. Həmişə danışırdıq, deyirdi, gülürdü. Burada olanda deyirdim, amma mən özüm elə bir ev alacağım ki, hamı mən tanıyacaq. Mən deyirdim, mən balam savadlıdır. Qəşək həkimdir. İndi də hazırlaşırdı rezidenturiya. Gəldi burada da. Bir 10 gün tamam yenə hazırlaşdı. Gecən günü zəqatda oxudu. Deyirdim, həkim olduğunu savadlı, hamı savadlı həkim istəyər. Ona görə yəqin deyir, mən hamı sən tanıyacaq. Mən demədim, mən bilmirdim, balam mən bu cürə tanıtacaq. Onu evi də Fəxri Xiyaban oldu. Düz deyir, hamı tanıdı. Oğlan var idi, gəlmişdi, deyirdi ki, Polat Səngər həkimi, Səngər generalıdırsa, mən də Səngər həkimiyəm. İndi ona Səngər həkimidir, Səngər həkimidir Turqut. Deyirlər ki, ömür dayanacaqsız bir qatardır. Nə vaxt necə dayanacağını heç kəs bilmədiyi kimi də Turqutun da ömür yolu şəhidlik zirvəsində dayandı. Turqut haqqında kimlər də, nələr də çox danırsa da azdır, zıldıra bilmərik. Turqut dünyaya 1993-cü ilin bir yay günü Şərur şəhərində göz açıb. Baba nənələrinin ilk oğul nəvəsi olan Turqut elə uşaqlıqdan hamının sevimlisi olmağı bacarıb. Maraqlı dünyaya gəlib o uşaq, gedişi də maraqlı oldu. O vaxtı bacım istəyirdi ki, Turqut adını Turqut qoysun, atam istəyirdi öz adını qoysun. Mən metrik almağa gedəndə ikisi də dedi ki, atam dedi ki, adını Xəlil qoyarsan, bacım dedi ki, Turqut qoyarsan. Fikirləşdim ki, neyinəyim, neyinəməyim, bundan heç bir incimasın. Soyadını dəyişdirdim, Xəlil bəylə atamın adını qoydum. Öz adını da bacım dediyi adı qoydum ki, heç bir incimasın ona görə. Ona görə də onu çox istəyirdilər, elə istəyirsən o atam olsun, şey olsun. Atamın ilk oğlu nəvəsi idi. Atam da çox istəyirdi o vaxtı onu. Orta məktəbə 6-cı sinif həkimin orada oxudu, Yengizə kəndində. 6-cı sinifdə Şərur rayonu teşkilisiyinə qəbul olmuşdu. Orada oxuyurdu. Orada da qəşə qiymətlərini oxuyurdu. Onunla mənim arzularım çox idi. O birinci nəvəm idi mən. O mehriban, hamıya belə xatiri, hörməti deyən gülən uşaq idi. Onun arzuları çox idi, ürəyində qaldı. Turqutu izah eləmək mənə görə çox çətindir. Turqut xeyirxah, gülər üzü, xoş xasiyyət. Böyünə, kiçiyinə hörmət edir. Turqut cəmiyyət üçün xeyirli bir evlad idi. Xalqını sevən, ətrafındakıları özündən dəyər verən, qiymətləndirən. Turqutun şəhid olması ilə bağlı xəbər yayılan gün mətbuatda onun şair Xəlil Rıza Ulutürkün nəvəsi, şəhid milli qəhrəman Təbriz Xəlilbəylinin oğlu olması deyildi. Taliyə bənzəri oldu. Allah ona da rəhmət eləsin, Xəlilbəyliyə də. Şəhidlər hamısı eyni statuslu insanlardır. Yəni, heç bir fərq yoxdur o Xəlilbəyliyə, bu ikisi də şəhiddir. Bizim üçün az insanlardırlar hamısı. Ailəsi deyir ki, Turqut həmişə gülər üzlülüyü ilə seçilib. Bütün fotolarında üzündə təbəssüm olan bu gənci sevdirən xüsusiyyətlərindən biri də məhz bu cəhəti olub. Həmişə gülər üz olub. Bütün şəkillərində elə gülür. Bir vəsiqəsində ciddi dayanır. Yuxuda da gülür, nə vaxt görmüşəm gülür. Bir dənə elə onu deydi, deyim, amma nə vaxt çağırsan çağır, mən sənin yanındayım. İndi də deyirəm, ağlayıram hər gün, deyirəm, sağ qurban olum. İndi mən səni çağırıram. Bir dənə qapıdan içəri girsən, sən deyirsən mən sağam, gülürsən. Ancaq bir dənə qapıdan içəri girsən, nə desən ki, amma ağlamam, mən sağam.
ancaq görmürəm. Heç o xoş istəməzdi ki, heç kəs ağlasın, heç vaxt. Hətta anasına belə heç vaxt istəməzdi. Çünki özü o qədər deyib, günən olub, o qədər şən olub ki. Bir dəfə bir sözümü heç olmasa fikirləşirəm, bilirəm, haradasa bir hansısa bir sözümü geri qaytarıb. Ya nəsə demişəmsə, əməl eləməyibdirsə, biraz təskini tapım deməyib, sən də yaxşı uşaq olmayıbsən, heç olmasa bir dəfə mənim sözümü çıxır. Yazma sala bilmirəm ki, haradasa mənim bir sözümü iki eləsin. Ya kiminsə, nə dayısının, nə əmisinin. Xala bibi, heç kimi xatırını daymadı. Turqut heç kimin ürəyini qırmağı, arzularını cavabsız qoymağı bacarmırdı. Hərbi həkim peşəsini seçməsi də məhz iki arzunun toqquşması nəticəsində olub. Ümumiyyətlə, hərbiçi olmaq istəyirdi. Anası da onu həkim görmək istəyirdi. Anası ona diləşmişdi ki, sən həkim ol, bu da hərbiçi olmaq istəyirdi. Yəni, uşaqlıqda zətdə da, cıdayaz da gedirdi, idmanla arası saz idi. Da, heç kimin də sözündən çıxmırdı. Nə deyirdin, hə, yaxşı, hə, baxırdı xətinə dair. Hansı yollansa onun qalbı, anasının ya atasının qalbına dəyməmək üçün nəsə eləyirdi da. Baxdı ki, alınmır, hesabladı, özü ixtisasını seçdi ki, ən yaxşısı hərbi həkimi, həm hərbiçi, öz seçdiyi fakültə, həm də nə də həkim, anasının dediyi. O hərbi, o fakültəni seçdi o mənim. Onu təyinatdan verdilər Beyləqan rayonuna, oranın rəisi idi Beyləqan rayonuna. Təyinatdan verdilər orada. Şöbənin rəisi idi. Xiyabanda olanlar yaxşı bilir. Turqutun məzarına hər gün bir xanım gəlir. Burada dayanır, Turqutun məzarı ilə danışır, gündəlik yaşadıqlarını onunla bölüşür. Xiyabanda çəkilişdə olarkən biz də həmin xanımı görmüşük. Lakin ona yaxınlaşıb Turqutlu aləmindən ayırmağı, kimliyini soruşmağı düzgün bilməmişik. Anasına demədiyi sözlər mənlə açıq danışırdı öz aramızda. İstəyirsən, sevirsən, zarafata sardıq, bir-birimizdən danışırdı. Mən arzum o idi ki, balamı evləndirim, balam. Heç nə görmədi bu dünyada. Nə toyu, nə nişanı. Heç nə olmadı. Bir şəkilləri qaldı. Bir də üstünə bükülüb. Tabutuna bükülüb gələn bayrağı qaldı, həmən bayrağı da asmışıq divara. Mən də istəyərdim, balamın toy olardı. Deyirəm, köş bir nişanəsi olardı. Balamın nəfəsinə onu basardım bağrıma. Evlənmək istəyirdi ha. Mən deyirdim, biriz evlənin, anayız da xəstədir. Anasının beyin qanaması gətirdi, bir insülit. Deyirdim, anayız xəstədir, anayıza bir nəfər yanında gəlin olsun, mən özüm də yollarda oram. Maş şofiram, 20 gündən biri, 15 gündən biri bacarım. Yazıqda tək olmasın. O atırdı bunun boynuna, bu atırdı onun boynuna. Ki o deyirdi, bu evlansın, bu deyirdi, o evlansın. Axır bu il bu yola gəlmişdi, deyirdi, evlənəcəm. Bu il evlənməliydi. Müharibə başlayan günlərdə ailəsi Turqutdan elə də nigaran qalmır. Hamı inanır ki, cəbhənin heç də ön sıralarında olmayan həkimlər daha təhlükəsiz vəziyyətdədirlər. Turqut o qədər icid, qəhrəman övlad olub ki, heç vaxt anasına əziyyət verməyib, heç vaxt çətinliyini bildirməyib. Hətta müharibə olduğunu da heç bildirməyib Turqut anasına. Ki, müharibədir, mən müharibə bölgəsindəyim. Hər zaman anasını sakitləşdirib, yaxşı olduğunu bildirib. Hər gün telefonla danışırdım. Demədi ki, mama, məsələn, mən gedirəm. Könüllü yazılmışam, Turqut bildirmədi mənə. Mən dedim, Beyləqandadır. Orada həkimdir mənə balam. Beyləqan ara düzdür, yaxındır. Sadəcə həkim olduğuna görə mən bilmirdim. Oradan özü ərzəsin yazı Füzuliyə könüllü getdi. Nadir müəllim müharibə günlərində hərbçilərə tibbi yardım aparan maşınla cəbhə xəttinə qədər gedir. Orada oğlu ilə qarşılaşan ata ağlına da gətirmir ki, bu onların son görüşüdür. Ayın 4-ü idi. Yardım gedirdi buradan. Dedim ki, mən sıraram maşını. Dedilər ki, yanıma xəbərdarlıq olundu ki, nəsə dəfə baxıb gedirsən belə filan yerə, döyüşdür, bomba düşə bilər, ölə bilərsən. Dedim, mən özüm də o vaxtı 90-91-ci illərdə, 92-ci illərdə könüllülərdə vuruşmuşam, Axçıvanda, könüllü dəstələrdə. Dedim, eşitlədə olmaz, problem yoxdur, mən eşitlər görmüşəm, görüb keçmişəm. Təkilə olan olsun, bizə olsun, onlara eşitlədə olmasın. Getdik, həmin ərəfədə də mənə Turqutla danışıblar. Turqut üstdən yenmişdi aşağı. Gəlib orada Qoradizdə, avtovağzalda istirahat edirdilər onlar. Heç bildirmədilər. Biz də həkim dəstəsi olduğumuza görə ora kimi icazə verdilər getməyə. Mən şofer kimi
Qalanları həkim idi. Bir də yardım dərmanza da apardılar. Turqut heç bilmirdi mən gəlirəm. Amma bacımın yoldaşını bilirdi gedir, ora gedir. Ona görə yenmişdi aşağı. Görüşdük, nəsə. Məni gördü bu bronjilet. Baxdım bronjilet geyin. Orada oğlan var idi, Maqatçı amı. Sizin oğluyuzdur, dedim ha. Dedi ki, ona başa salın, bronjilet geyinsin. Gamer bronjilet. Bir onunla fikirləşdim, dedim, yəqin oradan atırlar, buralara da düşür top. Ona görə gamer. Yenə başa düşə bilmədim ki, niyə buna bronjilet? Dedim ki, biz də, özümə fikirləşdim ki, biz də buradayıq da, buralara niyə bronjilet? Nəyə lazım ki? Sonra orada atırdılar, evlərə zədə, ermənlər atırdı, evlərə zədə düşürdü. Dedim, yəqin ona görə deyirlər. Dedim, bala, niyə bronjileti giymirsən? Ay bala, cəmaat görsən, hamın bronjileti var aynında. Amma birin 60-dı, 62-nə yarısını bağlamışdı, yarısını yox. Elə gəlmişdi. Amma mən yenə başa düşməliyim. Bu mənə dedi ki, ata, bronjiletlə deyil, əgər gündə qarzında 5 dənə yaralı çıxardıramsa, bronjiletsiz, məsələ, deyil, məsələn, 2 dənə, 3 dənə də bundan artıq çıxardıram. Yəni, öz həyatını əsgər üçün riskə atan adam olubdu. Bugün ailəyə baş çəkməyə gələn Turqutun döyüşçü dostları onun müharibə günlərində göstərdiyi şücaəti, keçdiyi yolu nəql edirlər. Onun bir sıra müsbət keyfiyyətləri də sonradan evlərinə gələn dostları tərəfindən ailəyə agah olur. Həkim yoldaşı var idi, o gəlmişdi bizə. Qaça-qaça gəldi ki, Turqut, mən də gedirəm sənə. Deyib ki, sən həkimsən, sən düşür. Deyib, bəs sən həkim deyil, sən də həkimsən, sən də gedirsən qabağa. Deyib ki, sən ailəli həkimsən. Düş ki, sənin uşaqların var, mən subayam, sən getmə. Deyir, düşmə, o gəlmişdi oğlan bizə, Elvin adıdan. Deyir, düşmədim, maşından düşmədim. Deyir, sakitcə o tərəfdən düşdü, gəldi. Deyir, mənə iki dənə yumruq vurdu. Deyir, bir zaman gözümü açdım ki, hamısı çıxıb gedib, mən oturmuşam orada. Qoymadı, deyir, mənə o Turqut qaytardı dala ki, orada həkimin çoxluğuna ehtiyac yoxdur. Əgər həkimsənsə, mən həkim kimi gəyirəm. Həkim yoldaş daha da gəlmişdi bura. Gələndən gedənə ağladılar, başlarını saldılar aşağı. Qəhrəmanlıqlarla danışırlar. Deyib, biz Turqutu saxlaya bilmədik. Müharibə başlayandan necə döyüş bölgəsindən ancaq yaralı çıxardırmış. Hamısı deyirmiş ki, sənin işin o deyil. Sən hospitalda orada otur, yaralılığa qəbul elə. Deyib, yox, oradan çıxartmaq var. Döyüş bölgəsində gedirmiş. Birinci, sağ qalanları çıxardırdı. Əgər sağ qalan yoxdursa, orada haradasa şəhid var idisə, şəhidlərin hamısını yığırmış maşına. Şoförə deyilmiş ki, sağ yer yoxdur, sən böyrümcə qaça-qaça gəl. Oturulmuş, sürülmüş, maşını da şoförə siper edilmiş, şoför də maşını böyrücə, qabağıca qaça-qaça gəlirmiş. Qoymurdu orada, siz şahid olsun. Əgər yaralı var idisə, yaralını götürüb tez gətirirdi. Yox, yox idisə, o yerdə bizim şahid olan əsgərlərimizi çıxardırdı, qoymurdu yerdə qalsın. Yəni deyirdi ki, olmaz, bunlar günahdır orada qalmalı. Səhər duranda deyilmiş, çimirmişlər. Deyilmiş ki, hamınız qüsuru üzü verin, heç kim bilməz ki, biz qaydacaq yoxsa. Qüsurlu qayıq, qüsurlu girin döyüşlərə. Bilirdi, elə bil ki, ona ürəyinə damımışdı şəhid olmağa. Hamısı yoldaşlarına da deyilmiş ki, qüsur verin. Xanımlar gəldi, əlavə yeni uşaqlar gəldi ki, bu işləyən vaxtı yardım eləyirmiş, neçə nəfərə yardım eləyib. Qızlar gəldi, danışdı. Neçəsi gəldi burada ki, bizə köməkli eləyib. Ancaq biz bilmirdik onu köməkli eləməyi. Deməmişdi yanımızda. Neçəsinə hər ay maaş aldıqca onları uşaqlarla maraqlanırmış. Xəstə olana, məsələn, imkansız olana yardım edirmiş. Uşaqlara deyirmiş, kart nömrəsinə ya uşaqların kartına göndərilmiş ki, çatdırın, bu pulu onlara çatdırın. Neçəsə hə, qızlar gəldi danışdı ki, bizə belə yardım edib. Turqutun son döyüşü haqqında da ailə elə onun hərbçi dostlarından məlumat alır. Axırıncı dəfə gedirmiş döyüş olub, Cəbrayıldə uşaqlar gedirmiş döyüşə, hamılarına da bir şahid çox olub, bu da qoşulub onlara, deyib ki, mən də gəlirəm. Deyiblər, doktor, sən gözlə, yaralımız olsa xəbər eləyəcəyik. Deyib ki, niyə gedirsiniz, nə bilirsiniz ki, yaralanmayasınız? Həmən gündə üçünü çıxartmışdı, deyir, dedik, minamiyot atırlar, Turqut getmə, qoy dayansın sonra. Üç dənəsini çıxartmışdı, dördüncüyə çatanda. O yaşayır. Dördüncüsü də yaşayır. Ancaq balamın özü yaşamadı. O xəstəni qorudu. Ancaq özün qoruya bilmədi. Nə özün qorudu balam, nə də bizi. Turqutun yanı bomba düşüb, amma Turqut uzanıb kiminsə üstündə. Yaralı birinin üstündə uzanıb. Həmin adam sağdı. O adamın üstündə uzanıbdı. Özü şəhid olmuşdu, amma qucaqladığı adam sağ qurtarmışdı.
Oğluma zəng gəldi. Bilmirdim, yenə də bildirmədilər. Axşam saat artsa 9-10 arası olardı. Sən demə, yoldaşlar deyəsən, sən çürüb. Xəlil çıxdı, xəlildən biraz keçdi, Nadir çıxdı. Nəsə, gözümdən asılı olmadı. Dedim, görün bunlar niyə yubandılar. Durdum, çıxdım bundan da alca balkona. Baxdım, otağın, binanın arxasından Xəlil gəldi, Xəlil dalca Nadir gəldi. Gördüm, getdilər, evə də gəlmədilər, getdilər maşına tərəf. Buradan düşdüm, qaçdım bundan da alıca. Belə bir, dedim, görün, nə olub, bunlar mənə bildirmirlər. Yenə də, mən, inanım gəlmədi mən Turquda. Çünki mənim balam həkim idi. Mən inanmadım. Oturdum maşında, maşın qapısını açdım, oturdum. Dedim, Nadir, sən Allah düzündə görüm. Nə olub, mən balama nə olub düzündə nə? Dedi, heç nə olmayıb, Turqut yaralanıbdır. Uşaqlar zəng görüb. Dedim, bu yaralanmaq söhbəti də, yenə də ümid elədim. Dedim, deyib yox, tək yaralansın bal. Nadir müəllim deyir ki, Turqutun həyatını xilas etdiyi hərbçilər, onların valideynləri tez-tez evlərinə gəlir, şəhidimizə ömür boyu minnətdar olduqlarını deyirlər. Uşaqlar deyir, bir 70 nəfər, 80 nəfər ən azından çıxartdığı insanlardan yaşayır. Burada dəfn, yaz hüzürdə də neçə nəfər yaxınlaşdı, dedi, bizi oğlumuz göndəribdir, hospitaldaydı, dedi, bizi oğlumuz göndərib, deyib ki, mütləq orada iştirak eləməlisiniz, o adam bizi çıxardıbdır, həyatımızı qutarıbdır. Gedin, onu mütləq orada iştirak eləyin, özlə deyin. Axırında çıxartdığı adam zəng eləmişdi ki, mən gələcəm sizdən halallıq almağa. Dedim, başa düşməmişsən, sən kimsən ki, bizdən halallıq alasın? Ki, sizin oğluyuz, deyir, bizim oğlumuzu qutarıb, mən gəlb halallıq almayım. Dedim, o sizə görə gəlsinizsə gəlməyin, çünki mənim oğlum sizin oğluyuza görə şəhid olmayıb. Mənim oğlum vətənə görə şəhid olub. Sizin də oğluyuz vətənin bir parçasıdır. O, heç gəlməyəcə ehtiyac yoxdur, sözü də deməyəcə, yəni deyib özünüzü ucuz salmayın, daha ayıbdır, yaraşmaz bizə. Ailəsi deyir ki, onları bugün ayaqda saxlayan bir neçə səbəb var. Onlardan biri də cəmiyyətin, Turqutu tanıyan, tanımayan hər kəsin ailələrinə olan münasibətidir. Bugün Azərbaycan Tibb Universitetinin kitabxanası Turqutun adını daşıyır. Yaşadıqları küçəyə də Turqut Xəlilbəyli adı verilməsi qərarı alınıb. Eyni zamanda Turqutun bir zamanlar yaşadığı evin həyətində də adına bulaq açılıb. Təsəllüm sağ olsun. Cəmaatdan Allah razı olsun tanıyan, tanımayan, elə hörmət eləyirlər, belə şəhid atası kimi baxırsan, gedirsən, dururlar, qalxırlar, adamın ayağına qalxırlar. Mən şəxsən, mənə yox, elə şəhidə hörmət eləyirlər. Onun özü də böyük şeydir. Həyatın adamı sağ olsun, 6 aydır, bircə 7 aydır. Həyatda bulaq dikiblər, gördüyünüz o bulağı. Şəhidin anasını tək qoymurlar, sağ olsunlar. Elə öz balaları kimi gəlirlər, buna dəstək olurlar. Sağ olsunlar hamısı. Dəstək olurlar, həyata düşür, tək qoymurlar, gəlirlər yanında otururlar, söhbət edirlər, dərdinə şərik çıxırlar. Kəş bütün şəhidlər, saniyət olsa belə, dönsələr bu həyata, sual verərdim. Cənnətimiz çoxmu gözəldir burada? Turqut vətənini seçdi, cənnətini seçdi. Çünki o bu dünya şəhidlərin hamısı. Cənnəti seçdi, cənnətə də layiqdilər. Hamısı cənnəti şənləndirdilər şəhadətləri ilə. Vətən üçün canından keçənlərin məqamı yüksəkdədir. Turqut kimi həm canından keçib, həm də başqalarının həyatını xilas edən şəhidlərin fəth etdiyi yüksəkliyi isə sözlərin izah etməsi acizdir.